olduğu kimi Azərbaycanda koronavirus pandemiyası ilə bağlı xüsusi karantin rejiminin müddəti may ayının 4-ünə qədər uzadılıb. Bəs mayın 4-dən sonra nə baş verəcək? Karantin rejimi necə yumşaldılacaq? Tədris necə bərpa olunacaq? Türkistan.info xəbər verir ki, bu sualları Nazirlər Kabineti yanında Operativ Qərargahın mətbuat katibi İbrahim Məmmədov cavablandırılıb. İbrahim Məmmədov insanları rəsmi xəbərləri gözləməyə çağırıb. O bildirib ki, Mayın 4-dən sonrakı dövründə karantindən çıxış başlayır. Dərslərin başlaması ilə bağlı hal-hazırda qərar yoxdur. Biz dərhal karantindən çıxmırıq, amma mart ayındakı vəziyyətə də qayıtmırıq. Bu məsələlər müzakirə olunur, götür-qoy edilir. Burada açar mövqe həkimlərə aiddir. İnsanların sağlamlığı həkimlərin üzərindədir. Onlar hansı yanaşmanı uyğun görsələr, operativ qərargahda bu barədə biz qərar qəbul edəcəyik. Mən insanlara demək istəyirəm ki, dezinformasiyalara inanmayın. Karantin rejimi ilə bağlı bütün informasiyaları Nazirlər Kabinetinin rəsmi saytından eşitmədiksə inanmasınlar. Yalnız rəsmi məlumatlara inansınlar.